Allah'tan üstün cedir oğullar. Allah'tan üstün cedir oğullar. Bu torpağ uğrunda çok akıp kanlar. Bu torpağ uğrunda çok akıp kanlar. Cənab Vali Başkomandanın orduya göstərdiyi diqqət və qayğı nəticəsində ordumuz günü-gündən güclənir. Aprel döyüşlərində bunun şahidi olduq. Ordumuz nəinki qonşu dövlətlərə, bütün dünyaya sübut etdi ki, Azərbaycan Respublikasının güclü ordusu var, Azərbaycan Respublikası güclü bir dövlətdir. Aprel döyüşlərində şəhidlərimiz oldu. Yaralılarımız oldu. Şəhidlərimizdən Kapitan Mühid Oruzov, Başlayan Elvin Namazov və Əskər Orxan Əliyev öz canlarını sipər elədilər. Bugün bizlərin rahat yaşaması üçün onlar canlarını qurban verdi. Oruzov Mühid Qurbanoğlu 1984-cü il iyul ayının 13-də Qazax rayonunun Fərəhli kəndində anadan olmuşdur. 1991-ci ildə Kamran Kərimov adına Fərəhli kənd orta məktəbinin birinci sinifinə daxil olmuşdur. Mühidin körpəlikdən yaman hərbiyə meyli var idi. Elə istəyirdi hərbiçi ola. O zaman hərbi yeni qurulurdu məktəbdə. Vayinlilər olurdu. Onları vayinli paltarında görəndə Mühid deyirdi ki, mama, mən hərbiçi olacağım. Mama, mən də avtomat götürəcəm. Mən də erməniləri qıracağım. Orta məktəbdə yaxşı əyalıq görüm. Müəllimlərinin yanında böyük hörməti var. Tərbiyəli, qanacaqlı, ağımlı bir uşaq oldu. Uşaqlıqdan da vətəni qoruma qarşısı var. Mühid bala bu məktəbə birinci sinifə daxil olub. Bu ilk günlərdən özünü nümunəvi bir şagird kimi göstərib. İstər ibtidai sinifdə, istər 8-ci sinifi bitirənə qədər. Mən onunla tarix həm coğrafiya müəllim olmuşam. Bu elə bir oğlan idi ki, hər bir davranışınla hər kəsə örnək ola biləcək idi. Sinif əlaçısı idi. Davranışları ilə, öz ədəbi ərkəni ilə bu məktəbdə seçilən şagirdlərimizdən birisi idi. Qazax rayon Fərəhli kəndi erməni sərhəd olduğuna görə elə bu gözün açandan müharibənin içində, odun alovun içində böyümüşdü. Qardaşım haqqında çox şey danışa bilərəm. Qardaşım ilk öncə, yəni uşaqlığından ancaq vətənpərvər, ancaq vətən haqqında, erməniləri qırmaq haqqında belə söhbətlər, ancaq fikri hərbidə olub. Vətən sevgisi, yurt sevgisi Mühidin gələcək həyatını hərbi ilə birləşdirir. Belə ki, o, 1999-cu ildə orta məktəbin 9-cu sinifini bitirərək sənədlərini Cəmşid Naxçıvansk adına hərbi litseyə təqdim edir və qəbul olunur. 6 bazar günləri icazə verirdilər, gəlirdi bizə, ya xalası gələ bir həftə bizə, bütün vaxta bir həftə Bakıda gəlib gelirdi. Oranı çox gözəl başa vurdu, yenə onun buraxılışında biz iştirak elədik. O buraxılış keçində mən hiss edirdim ki, bu necə əzəmətlə, qürurla gedir. Orada uşaqlar buraxılış günü cərgə ilə hərbi salam verib keçirdilər. Onun elə o qürurlu keçməyi, onun durmağı mənim gözümün qabağından getmir. 2002-ci ildə hərbi liseyi bitirən Mühid təhsilini davam etdirmək üçün Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olur və 2006-cı ildə Məktəbi Qoşun Kəşfiyyatı ixtisası üzrə bitirir. Məktəbi bitirən Mühid Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzində 1 illik zabit ixtisas kursunu keçərək 2007-ci ildə Ən Saylı Hərbi hissədə Kəşfiyyat Bölüyünün Kəşfiyyat Tağım Komandiri vəzifəsində xidmətə başlayır. Evə gəlirdi. Heç yemək də yadına düşmürdü, özünün dincəlməyi də yadına düşmürdü. Elə onu fikirləşirdi ki, ancaq uşaqlara maa həsr eləsin, heç olmasa qalan bu 1-2 saatısa da. Yəni, haray uşaqlarla oynayırdı, güləşirdilər və burada bu xalçanın üstündə. Elə mən gücünə yeməyə çağırırdım ki, bəs gəlsin yemək yesin də. Özü deyirdi ki, maşını deyir, elə sürürdü ki, sürətlə. Bəlkə bir dəqiqəsə də gələ evə tez çata, onu da həsr eləyə. O qədər vaxtı az idi, çatmırdı. Deyirdi ki, Mühid, döyüşdə belə sən tapışıqlara gedirsən, biraz ehtiyatlı ol. Ön cəhbədə dəfələrdə olurdu.
gülürdür, erməni gülləsidir, məni tutmur. Erməni gülləsi məndən yan keçir. Onun qarşısında bir arzu var idi, bir istək var idi. Ancaq vətən. Onu hətta öz siyaz yaşlı evlatlarına da sual verildi. Ata yoxsa vətən, ana yoxsa vətən və uşaqlarına da o cür tərbiyə verildi. Ancaq vətən sonra evlat. Bir dəfə getdim evinə, gedəndə gördüm, bunun heç özüm də unutmuşam onun ad günüdür. Gətdi boğazıma bir sep bağladı. Dedim, ay bala, bu nə sep? Dedim, amma yoldaşlarım bu sepi mənim ad günümə bağışlayıb. Mən də bunu sana hədiyə eləyirəm. Dedim, ey balaların var, bala. Dedi, balalarıma çox gələcək hələ bu hədiyələrdən. Məzuniyyətindən 3 gün bizə vaxt qalmışdı. Maşın aldıq ki, bu məzuniyyəti öz maşınımızla keçirdik, ailəvi gedək. Qəbəliyə getdik. Çox gəzdirdi, hər yeri gəzdirdi. Bir parkda bir dənə zəfəran gördüm. Başqa güllərin içində bitmişdi. Mən onu götürmək istədim. Ki, evdə gətirib bəlkə dipçəkdə əkə bilərəm elə. Dedi, qoy qalsın, ona dəymə. Mən çoxlu sənə zəfəran gətirərəm. Dedim, Mühit, hardan gətirə bilərsən zəfəranı? Dedi, bəs kəlbəcərdə ayağımın altında doluydu. Heyrət elədim, ağzım açıq qaldı. Baxdım ki, Mühit, nə danışırsan kəlbəcər, zəfəran? Mühidin həqiqətən də gəlib bu qorşumuz erməni kəndində gecə ilə bir gecə orada qalıb deyib. Çıxıb gələndə önümüzə dönmüyüb, gəlib pəncərədən durub evimizə baxıb. Evimizə baxıb görüb ki, hərə bir tərəfdə sağ salamat yatırıb. Evimizə dəyməyib, çıxıb gedib. Mühid Orucovun hərbi bacarığı və vətənpərvərliyi zabit yoldaşları və komandanlığı tərəfindən də yüksək qiymətləndirilir. Döyüş hazırlığının artırılması məqsədilə Mühid Orucov bir çox beynəlxalq hərbi kurs və yarışlarda iştirak edir və yüksək nailiyyətlərlə Azərbaycan zabitinin nələrə qadir olduğunu nümayiş etdirir. O, qardaş ölkə olan Türkiyədə təşkil olunan yüksək çeviklik və fiziki dözümlülük tələb edən komandos yarışlarında yüksək nəticələr əldə edir. Fiziki gücü ilə hərbi biliyi vəhdət təşkil edən Mühid, müntəzəm atəşkəs rejimini pozan ermənilərə layiqli müqavimət göstərir. Məhz belə günlərdən biri də Mühidin çoxdan gözlədiyi bir günə təsadüf edir. Uşaqların bir yaşı biraz böyük qeyd eləmək istəyirdik. Amma iki gün qalmış zəng gəldi ki, getməli də bir həftəlik. Ya əraziyə, ya təlimlərə belə dedi, getdi. Burada özümüz elə bir yüngül bayrı qeyd elədik uşaqların ad gününü. Gələndə amma elə çox pis olmuşdu ki, yəni mən iştirak eləyə bilmədim, heç bir hədiyə ala bilmədim, öpə bilmədim. Amma dedi, eyb yox dedi, ayın 3-ü, iyunun 3-ü, onların düz ad günü siz qeyd eləyəndə mən də orada belə qeyd elədim ki, hərəsinin adına bir erməni vurdum. Mənim də hədiyəm oldu uşaqlara. 2014-cü il Ağdam ərazisində ermənilər atəşkəsi pozaraq dinc əhaliyə təhlükə yaradır. Ordumuz mənfur düşmənlərə layiqincə müqavimət göstərir. Həmişəki kimi Mühid bu döyüşdə öndə idi. Vətənin igid oğlanları bu döyüşdə düşmənə sarsıdıcı zərbələr vurur. Televizorda xəbərləri deyirdilər, şəhidlərin adını verirdilər. Dəhşətlə baxırdım ki, yəni ola bilərmi ki, mən onun adını mən də oxuyam. Amma ola bilməzdi, amma inanmırdım. Yenə zəng, oca evdə hamı ağlayırdı. Sonra hiss elədim ki, zəng çalanda biraz uzun məsafə getdi. Oca sevinməyə başladım ki, deyəsən dalğa tutmur. Amma özü hardadırsa da yəqin yaxınlaşır. Birdən zəng çatdı ki, mən bunun səsini eşitdim. Sadəcə iki kəlmə dedi ki, maşındayıq, yoldayam, gəlirik, danışa bilmirəm, vəssalam. Mən həminki sevinci deyə bilmirəm, yəni elə bil həyətə təzdən qayıtdıq. Sonra xəbər elədi, yığışdıq, gəldik bura. Sonra onu çox çağırdılar görüşə, Zakir Həsənov da çağırdı. Başnazirin birinci mavini o çağırdı. Prezidentlə Ağdamda görüşdülər, mükafatlandırdılar, xatirə saatı da verdilər. Yəni, onlar da dəhşətlə soruşurdu ki, Mühid, sən bu əməliyyatı nə tərə qurufsan? Yəni, elə bir iş görmüşdü ki, orada tək başına olub, təkcənə özü blindajı partlatmışdı.
Mən indi dəqiq sayını deyə bilmirəm ki, nə qədər erməni orada təmiz yanmışdı, qərargah məhv olmuşdu. Bu işləri görəndən sonra da çıxmamışdı özü. Orada qalıb gözləmişdi. Sakitləşəndən sonra bütün şəhidləri, yaralıları, yəni hamısını tək başına özü gətirmişdi. Evə gəldi, mən tanıya bilmədim onu. Pallı, paltarı. Yəni, mən təsəvvür eləmirdim ki, hansı yollardan keçib, yəni bu ağla sığmazdı. Paltarlara belə baxırdım ki, yəni bunlar süzük-süzük nə baş verir. Sonra dedi ki, sən gördün oradakı qan ləkələrini. Dedim, yox, belə qurmuş, nəysə var idi, dedi, baxmadım diqqətlə. Dedi, bəs onlar şəhidlərin qanı idi daşıdıqca. Heç özümü itirdim ki, mən nə tər qabaqçadan demədim, mən yəni... Dedi, yəni ona görə pis olma, şəhid. Onun qanı savabdır, müqəddəsdir. Mart ayının 27-si idi. Pablo gündür gəldi, bizə həmişə gələndə gəlirdi. Mənim uşaqlarıma deyirdi ki, mən gedirəm 10 gün olmayacağım, 15 gün olmayacağım, uşaqlara manatım. Gördüm, o küçük oğlumla millənsə qucaqlaşırlar, buna nəsə deyir. Belə pəncərədən baxdım, dedim, hə, qardaş oğlum, nədir, yenə yoxsa gedirsək? Hə, deyirəm, gedəcəm, qorxma, bekar şeydir, Allahın köməkliyinlə uşaqlardan müğayyət olun. Dedim, arxivin ol, Allah üstündə dursun. Qapı örtüldü, getdi. 28-i, səhər saat 5-də. Bir də mən ondan 6 gün zəhət çatmadı, aprelin 2-si idi. Səhər saat 11-də ona zəhət çatdı. Dedim, da fişo, həmşə belə olur. Bağlı telefondan sonra zəhət gələndə deməli gəlir. Saat haradasa 4-ü olardı, gün ortadan sonra özü mesaj yazdı ki, bəs zəhət çalma, hər şey yaxşıdır. Mən uca arxayın oldum ki, gəlir deməli. Amma xəbər çıxmadı. Bir də qohumlar gəldi ki, bəs yaralıdır, sən aparırıq. Mən belə... Mühit şahid olub deyəndə biz öydə ailəvi özümüzü döydük. Bağırdıq, çıxırdıq, qonu qonşu hamısı başımıza töküldü. Bizi sakitləşdirdi, qolumuzdan tutdu buraya gətdi. Bir də yeganə təsəllimiz oldu ki, gələn Mühidin yas mərasiminə gələn dostları, tanışdıları, işçilər, kimlər, hamı deyir ki, Mühid əsil qəhrəmandı, o qəhrəmanlıqla hələ ki, Mühid əsil iqiddi, əsil ərdi, ərəndi. 7 gündüzdə qalıb balam, o gözəl Mühiddən, o göyçək Mühiddən əsər əlamət qalmamışdı. Gördüm bir dənə qəlpə başının burasından keçibdi. Başının burasından keçib, üzünə də ağ dərmən səpiflər, üzündən öpdüm. Dedim, balam, dodağın da özünküdür, burun da özünküdür, balam. Öptüm, ağladım. Bir də sinəsinin burasını bel eləyəndə gördüm, burada qəlpə yarası var. Dedim, elə balamın ölümünə səbəb bu olubdur. Balam bu qəlpə öldürübdür. Sonra ekspert kağızında yazılmışdı, çox saylı qəlpə yarası. Dəfin mərasim oldu, ayın 9-unda. Millət bütün hərbiçi, vayeni, peşin axın olmuşdu. İnsana əlinə yer yoxdur. Yüzlərlə insan öz igidini son mənzilə yola salır. Mühit göstərdiyi qəhrəmanlıqla adını Azərbaycanın igidlik tarixinə şanlı hərflərlə yazdırdı. Kapitan Orucov Mühit Qurbanoğlu ölümündən sonra Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə igidliyə görə medalı ilə təltif olunmuşdur. Mən biraz bu hadisələrdən sonra yəni danışa bilmirəm, onlara cavab verə bilmirəm. Ata hardadır? Qalıram elə, gözləyirlər yenə də yolunu. Amma bağçada soruşurlar ki, nə olmaq istəyirsən? Biz deyir, əskər olacaq. Biri deyir, kapitan olacaq. Biz deyir, düşmənlərdən qisasımızı almalıyıq. Amma bu sözü mən öyrətməmişdim onlara. Özləri tapıb deyib. Biz deyir, özümüzə bıçaq alacaq. Ermənilərdən qisasımızı alacaq. Yəqin ki, mən onlara deməsəm də nə olduğunu, bu aylarda baş verənlər, evə gəlib gedənlər olan söhbətlər, biz uşaqdır deyirik, amma olur, başa düşürlər. Başa düşürlər ki, onların qisası qalıb. Elə onun dilində üç sözü var idi, şərəf, mənlik, qürur. Tez-tez işlətdiyi sözlər buyur idi. İnsan gərək yaşayanda da, öləndə də şərəflə,
insanın qüruru olmalıdır, mənliyi olmalıdır. Deyirdi ki, Qumru, sən ikinci mühitsən. Mən biraz belə zarafata salırdım ki, onda mən də deyirdim, mən də səndən işə gedim, silah götürüm belə zarafatına. Deyirdi, yox Qumru, sən vaxt gələcək, başa düşəcəksən mən deyirəm ki, sən ikinci mühitsən, mən indi başa düşürəm. Ki onun uşaqları üçün mən gərək ikinci mühit olam. Nə dərəcədə bilmirəm. Mənim xəyallarım vardı. Mənim öz dünyam vardı. Mənim sevdiyim vardı. Mənim sevgilim vardı. Ama ben şehit oldum, yerim gözeldi, tek ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum ve sen. Vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı. Ürəyimdə qaldı, mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Mühit elə bir iyitli göstərdi ki, axırda da qəhrəmancasını həlik oldu. Torpaq uğrunda, vətən uğrunda minnətdarıq dövlətimizə, hökumətimizə ki, onu körpə balalarına rəhbərlik eləyir. Onlar məsələ yer gəlində göstəriş verir, onların oxumağına, onların bağçasına, onların yaşayışına həmişə hökumət qayğı göstərir. Ona görə dövlətimizə minnətdarıq. Axır qismət şəhid oldu qardaşım. Mən də yəni qardaşım kimi hər zaman yəni döyüşə bilərəm. Qardaşımın qisasını özüm hər zaman almağa hazıram. Nə vaxt müharibə olarsa mən də hazıram. Qardaşımın öz əllərimin öz qisasını alam. Qardaşım yəni şəhid olub, ölməyib. Qardaşım yaşayır. Ən uca zirvələrdədir qardaşım. Mən fəxr eləyirəm qardaşımla. O bu gün şəhid olsa da, o yaşayır bizlə. Hər bir Fərəhli kəndinin, Qazaq elinin, Azərbaycanın ürəyindədir. Çünki o elədiyi xidmətlərdə hər kəsə örnək nümunə olub. Onun valideynləri də biz də qohum əqrəbəsi də oxuduğum məktəbdə təhsil müəssisələri, yəni ali təhsil müəssisələrində də mən olmuşam. Onun haqqında ancaq igidlik, qəhrəmanlığı haqqında öz əsgərlərinə böyük bir qayğı ilə yanaşdığı haqqında söhbətlərin şahidiyik. Və mühit fəxr edilə biləcək Azərbaycanın hər bir evladının, hər bir kəsin fəxr edə biləcəyi bir qəhrəman olad. Mühit qalsaydı bəlkə də çox şeylər edərdi. Eləmək iqtidarındaydı. Onun
o döyüş bacarığı, onu fiziki hazırlığı, onun keçdiyi o kurslar hamısı onun böyük nailiyyətlərinə gətirib çıxarda bilərdi. Lakin arzuları yarımçıq qaldı. Analara da tövsiyem oldu ki, səni kimi çəkinməsinlər ordudan. Analarımız çəkinməsin. Qoy balaları hərbiyə geçsin. Nə olar? Şəhid olub da el yolunda olub, xalq yolunda olub. Azərbaycan xalqı uğrunda gelib döyüşüb bu şəhid olubdu. Bütün gəncləri öz oğlum kimi vətənin qorumasında onları mübarizə çağırır. Qoy vətənə xidmət etsinlər. Çalışsınlar ki, torpağımız düşmənin əlində qalmasın. Alsın torpağını. Azad yaşayaq, mehriban yaşayaq. Bütün insanlara arzularım. O ki, bütün insanlara arzu. Azad yaşasın, mehriban yaşasın. Əmrəmanlıq olsun. Aprel döyüşlərində Qazaq elinin igidləri də şanlı tarix yazdılar. Öz igidliyi ilə vətən torpaqlarının müdafiəsi uğrunda müstəsna xidməti olan digər igidimiz Namazov Elvin Məmmədoğludur. Elvin 1990-cı il sentyabr ayının 7-sində Qazax rayonunun Yuxarı Salahlı kəndində anadan olub. Elvinin uşaqları çox üzük olar şəval. Həməşə istəyirdi ki, bilmədikləri şey öyrənə. Nə deyirdim ona əməl edirdi, dərsini oxuyurdu, məktəbə gedirdi vaxtı-vaxtında. Təmiz, səliqəli bir şahid. Orta məktəbi də gözəl bitirib. Yaxşı oxuyub, oxuyan uşaq olub. Səhv cəhəti olmaq, deyəm ki, bu da bu səhv cəhəti olar. Elvin çox mənə bağlı uşaq olub. Çox, həssiz çox bağlı uşaq olub Elvin. Elə hər yerdə getsə, anam, anam, anam. Elvinin kiçik qardaşı olaraq, Elvin haqqında belə demək olar ki, Elvin çox sakit, təmkinli, vətənə bağlı, millətini sevən bir insan idi. Elvin biz sinif yoldaşlarına, dostlarına hər zaman nümunəvi olub. Elvin məktəb illərindən çox sakit, vətənpərvər bir məktəbli olub. 2007-ci ildə Zahid Mahmudov adına Yuxarı Salahlı kənd orta məktəbini bitirdikdən sonra öz taleyini vətən torpaqlarının müdafiəsi ilə bağlayan Elvin 2008-ci ildə sənədlərini Heydər Əliyev adına Ali Hərbi Məktəbə təqdim edir və qəbul olunur. 2012-ci ildə Ali Hərbi Məktəbi bitirib leytenant rütbəsinə yüksəlir. 2013-cü ildə Silahlı Qüvvələrin təlim-tədris mərkəzində bir illik kurs keçdikdən sonra 2014-cü ildə ən saylı hərbi hissəyə təyinat alır. Daha sonra xüsusi təyinatlı zabit olmaq arzusunu reallaşdırmaq istəyən Elvin sənədlərini ən saylı xüsusi təyinatlı hissəyə təqdim edir. Xüsusi təyinatlara işini verəndə bu gecikmişdi. Gəlmişdilər uşaqlardan yığıb boy buxun baxıblar, bu da sənət hazırlanasıymış. Maşın gedəndən sonra elə bir ki, arxasınca qaça-qaça gedib sənətləri verib. Həmin xüsusi təyinatları vermişdi. Devlətinə bağlı, millətini sevən, vətənpərvər, igid biri olan idi. Yəni, belə baxardın ki, Elvin, maşallah, bu öpxonu, bu hər şey danışa bilərdi özü haqqında. Yəni, elə çox danışan da deyil. Bir dəfə hətta demişdi anasına, ana, laf əvvəllər, mübariz kimi. Varis kimi dedi, gəlsəm, nə inərsiniz, nə arərsiniz? Otdum, ağladım.
Dedim, niye elə deysən ağırın alım, elə deməyinin. Dedi, yox ana, dedi, bu mənim seçdiyim yoldu, dedi. Hər bir şey ola bilər. Hər şey ola bilər, dedi. Elə keçən aprel ayıdı, başladıq toyuna, hazırlığı görməyə. İyun ayında toy oldu. Sadəcə onu deyə bilərəm ki, Elvin haqqında Elvin həyat yoldaşım olaraq deyil, sadəcə onun bir insan olaraq deyə bilərəm ki, onun kimi bir insan çox yaxşı insan idi, həddindən artıq. Övlad olaraq bir kənara, həyat yoldaşı olaraq bir kənara, qardaş, qohum olaraq bir kənara. Sadəcə onun insanlığı özü gözəl idi. Qorxmazdıydı, mərd idi. Bir Allahdan qorxurdu. Ölümdən də heç qorxusu yox idi. Sadəcə ölümün üzərinə getməyi bildi. Ailəyə qarşı çox diqqətçil, çox ailə canlı idi. Ailə həyatı müddətimizdə, ondan qabaqki illərdə də, yəni qısa ömür yaşasaq da biz Elvinlə, amma uzun illəri biz o ailə həyatımıza yerləşdirə bildik. Onun haqqında çox söz demək olar. Hər kəs onu tanıyır. İşinə necə sadiq olduğun, ailəsində necə bir insan olduğun, dostlarına, iş yoldaşlarına, ətrafındakı bütün insanlara qarşı. Heç kim o insan haqqında pis fikir deyə bilmir. Çünki onun xarakterində pislik anlayışı yox idi. Həmişə yaxşı insan olmaq, yaxşılıq etmək, bunu da bacardı. Elvinlə həmişə fəxr etmişəm. Tanıdığım ilk gündən bugünə qədər. Ölənə kimi də onunla da yenə də fəxr edirəm. Axırıncı dəfədə yeni il bayramında idi. Çağırdı, getdim. Dedi, ana, gəl, dedi. Vardım, getdim. Dedim, Elvin, ağrın alayım. Harə getsin, gəl, Noruz bayramını evimizdə keçirik. Bu il gəlmədi. Yenə mən getdim oraya. Elə axırıncı görüşü də mənə olmuşdu, çağırdı məni. Çox ərləndi o tərəfmə, bu tərəfmə. Bəlkə də söz demək istədi. Gözlərindən gördüm, yaman sözlü adam oxşadı. Dedi, gedirəm təlimə, özündən müğayət ol, Allaha emanətsən. Dedi, getdi. Axırıncı danışığımız telefon zəngi ilə. Aprelin bir ol. Evdeydim, tək idim. Öz-özümə elə ağlamağa başladım. Bir də gördüm, telefon zəng çaldı. Baxdım ki, Elvindir. Dedi, niyə ağlayırsan? Dedim, nə bilim, nəsə bir qəribəyəm. Dedi, ağlama. Aprelin 4-ü, 5-i gələcəm. Yenə də telefonda da axırıncı sözü oldu ki, Allaha əmanət ol.
Belə bir nəsə hiss elədim. Hiss elədim, qalxdım. Qalxanda gördüm yoldaşım anası. Bu da qalxıb. Bu da mənə deyir ki, belə-belə pis yuxu gördüm. Qalxdıq nəsə yata bilmədim. Getdim işə, oturduq işdə. Uşaqlarla çay sifrəsində çay içdik. Danışdım belə-belə ki, yata bilmədim. Gecə nəsə pis yuxu görmüşəm. Anası da gedib, bacım gəlir. Bacım gəlir də orada. Həyətdə bunlar da orada gözləmiş, bunlar da bilir və hiss eləyirdi. Nəsə bir saat üç idi, gün orta belə zəng gəldi ki, belə-belə elmin vurulub. Da inanmadı. Bu da düzü gəlir, gəldim evə, heç kimə də demədim. Hamı gəlir, sən demə, hamı bizdən qabaq bilirmişdi. Gör, cəmat gəldi, yığışdı. 9-cu günü bunun xəbəri gəldi. Çox özünü gözlədim, çox gözlədim. Çox gözlədim. Elvin o qədər bağlı uşaq idi ki, baxma var. Hələ də bilmirəm, nə təhər yaşayacaq. Hələ də toyunun iyisi qapımdan getməyib, qırmızılar açılmamışdı Elvinin. Bir ilin içində toy gününü də yerləşdirdi. Matəm günüdür. Deyirdi ki, həmişə deyirdi qardaşım, elə bir zirvəni fəth eləyəcəm ki, elə bir zirvəni fəth eləyəcəm ki, həmişə o zirvəyə baxmağından fəxr eləyəcəksən. Deyirdim, qardaşım, mən səndən həmişə fəxr eləmişəm də, belə bir, yəni nəyisə eləməmişdən də mən səndən həmişə də fəxr eləmişəm. Yəni, indi yenə də fəxr eləyirəm, həmişə də fəxr eləyəcəm. Çünki o cür oğlanın qardaşıyam. Yəni, həyat da, həyat davam eləyir. Bilmək olmur. Çünki torpaqlarımız hələ tam qayıtmayıb. İnşallah nə vaxtsa əmir gələrsə, əmir verilərsə, yəni, mən də özümə Yəni, özümə güvənib deyirəm, bir şəhidin qardaşı olaraq deyirəm ki, yəni, hazıram. Ən başda getməkdirsə, yəni, yenə də hazıram. Elvin kimi ürəkli olsunlar, Elvinin yoldaşları kimi ürəkli olsunlar. Bütün şəhidlər, hamısı rəhmədə gedən şəhidlər, axırıncı aprel döyüşlərində. Hamısı mərd, igid, qoçaq, sınmaz oğullar oldular. Ona görə də qaçmadılar. Ona görə də şəhid oldular. Geri çəkilmədilər. Göz döyürəm. Onu ölüm kimi qəbul eləmirəm. Özünü istəyirəm, elə bilirəm yaşayır. Evimizin içindədir, ailəmizdədir. İlləm belə, ona hər şey, hər şey eləyəcəm, hər şey. Onunla bağlı nə var? Hər bir şey. Bir
bir anın içində belə baxdı ki, qapıda dəfin günü. Cəmaatın əlindən yeri yoxdur. Sağ olsun, rayondan belə bu, Qazaq rayonu, yaxın rayonlardan, kətlərdən gələn oldu. Deyirdi ki, bundan şərəfli nə ölüm ola bilər ki? Bundan yaxşı nə ölüm ola bilər ki? Allaha qurban olum. Allah elə bil, bunu öz yanına çəkmək üçün hər cür imkanlar yaratdı ki, buna istədiyi şeyə nail olmaq üçün. Qardaşımın qisasını da almağa hazıram. Yəni, çox mənim də elə bir vəziyyətdir ki, içində elə bir qisas hissi yaranım. Elə bir qisas hissi yaranım. Yəni, az qalıram ki, heç əmri belə gözləmədən, yəni özüm nə isə eləməyə çalışıram. Amma fikirləşirsən ki, yəni mən gedib orada tək nə edə bilərəm? Əgər hamımız bir olsaq, amma yenə də nəyisə eləmək olar. Nəyisə də eləməyə bacararıq. Necə ki, iki doğulanlar getdi, elədi də, layiqincə zərbəni vurdu da, layiqincə sözlərini dedi də, əyilmədilər, sınmadılar. Hal-hazırda müharibə şəraitində yaşayırıq. Mən istəməzdim ki, bir də şəhid verək, müharibə olsun. Allah rəhmət eləsin cəmi şəhidlərə. Ancaq yenə də hazır olmaq lazımdır. Bütün gənclərə üzümü tutub deyirəm ki, yəni hər an düşməndən hər şey gözləmək olar. Eləcə onu dedi, ana dedi, fəxr elə, məni kimi oğlum var dedi. Fəxr elə dedi. Mən səninlə həmişə fəxr eləmişəm, Elvin. Ölənə kimi də fəxr eləyəcəm sən. Çaş anamın yerinə mənə parayıdı. 40 günü. Anam rəhmətə getdi. Qapımızda. Çaş mən oluydum. Çox sözləri var, çox, deyə bilmirəm heç az. Mən onunla doymadım, heç doymadım, heç. Baş leytinant Namazov Elvin Məmmədoğlu ölümündən sonra Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə Vətən Uğrunda medalı ilə təltif edilmişdir. Torpaq uğrunda ölən varsa vətəndir. Ürəyində bu şüar olan, vətəninin bir qarış torpağına belə canını qurban verməyə hazır olan igidlərimizdən biri də aprel döyüşlərində əsl şücaət göstərən qəhrəmanımız Əliyev Orxan Məhəmmədoğludur. Əliyev Orxan Məhəmməd Orxan sənədlərini Bakı Texniki Kollecinə təqdim edir. Elə həmin ildə kollecin yol hərəkətinin təşkili fakültəsinə daxil olur. Mən əncə onu demək istəyirəm ki, Orxanın dünyaya gəlişi bu evə sevinc gətirmişdi. Ancaq bu sevinc ömrü az oldu. 20 il ömür sürdü Orxan. Ömrünün 20-ci baharında güllərin açan vaxtı, ağacların çiçəkləyən vaxtı Orxan gülünü soldurdu. Orxan şəhid oldu.
Kardeşim benim için çok yaxşıydı. Ne istesem eləyirdi. Oxumaqdan gələndə də nə istəsəm alıb gətirirdi. Belə məktəb vaxtı ilə mənə də belə qoruyurdu. Kömək eləyirdi mənə. Evet. Hər spin yəsmələndən mənə bir hədiyə alıb göndərirdi. Deyirdim, ay Orxan, istəmirəm ağrım alayım. Cilin xərçdan çəkmə, deyirdi, yox, ayma. Hər spin yəmdə sənə bir hədiyə alacağım. Ne bileyim, çok çok böyle tamam başka uşaq idi. 9 evi kurtarana sonra elə benim evimde kalıp başladı. İnstitutu da özüm yola salırdım. Müəllimlər həmişə bana zəng edirdi. Ki Orxan böyle uşaqdı, böyle tərbiyəlidir. Ata vəzifəlidir mən. Deyirdi ki, futbola gedim. Deyirdim, Orxan evde kaldı, dincəl. Deyirdi, yox, hala mən dura bilmirim. Gerek ya futbola gedim. Ya dostlarımı görməyə gedim, ya da ki, harisə gəzməyə gedim. Özə gəldi ki, xala, mən bir yerə getmək istəyirəm, ancaq atam ana bilməzsən. Deyim, hara getmək istəyirəm, Orxan? Dedi, Qubaya. Dün Qubada nəzisən? Dedi, Qubada yoldaşım var, gəzməyə gedirik. Nə olar, qoy, mən gedim. Dedim, get. Getdi, oraları gəzdi, gəldi, nə gözəl gör, nə gözəl yerlər var imiş. Deyim, ay Orxan, biraz az gəz. Sən valideynlərin atanına bizə tapşırıb, çox getmə. Eyti xala dedi, nə var bu dünyada? 5-3 günlük dünyadır. Keyfini çək, yetişəz. Dedim, yox dedim. Elə gəzmək istəyirdi, elə geyinmək istəyirdi. Həmişə istəyirdi, paltarın gözünü alıb giyinsin. Çox gözəl balı idi, çox. Hamı ilə mehribalı idi, hamı ilə. Birbirlərinə xala deyirdi, dedim, xalam deyil biz birbirlərinə. Dedi, yox, xalamsınız. Oğlumla biri oxuyurdu, 5 sinifdə oxuyurdular. İlə dərsə gedəndə, gələndə gəlirdilər, nə mi? Yeməklərini zadı bir yerdə yeyirdilər, yola bir çıxırdılar, dərsə bir gedib gəlirdilər. Uşaqlıqda da bir böyümüşük. Yəni, mən onun bibisi oğluyam, dayıqlı bir oğluyuq biz. Bir yerdə böyümüşük, bir sinifdə oxumuşuq. Yaxşı oxuyub özü, çox yaxşı oxuyub məktəbdə. Fəal uşaqlardan biri idi özü. Məktəbi qutarından sonra tez-tez gəlirdim, bu bankamasının dostluğunu. Məni çağırmırlar əsgəriyə, bütün yoldaşlarım yiyib. Dedim, ay, bana apararlar, tələsmə. Elə olur, ayağına gəldim, bir dəvə, iki dəvə əlçəyəmədi, elə mən apardı düz bankamatın yanına. O dedi, valla apararız, az qalıb vaxtına. 2015-ci ildə təhsilini başa vuran Orxan hərbi xidmətə yollanır. O xidməti dövründə əsgər yoldaşlarının və komandanlığın rəğbətini qazanır. Düzdür. Evlat acısı çox böyük zərbədi valideyn üçün. Ancaq vətəni kişi qorumalıdır. Son görüşü Orxanla mən görüşə bilmədim. Çox təəssüf keçirdim, inanın. Və gəldim, marşrutla gələndə Orxan mənim zəng elədi. Dedi, atası, bəs mən sana dedim, atam, narahat olma, gəlmə, mən yaxşıyam. Əsgərliyə gəlmişəm mən, vətənə qulluq edim. Sən gündəlik yanımda olmalıdırsın. Mən də rahat olmalıyam da. Sən gələndə narahat olurum. 2016-cı il aprel ayının birindən ikisinə keçən gecə torpaqların bütövlüyü uğrunda erməni işğalçılarına qarşı gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Əsgər Əliyev Orxan Məhəmmədoğlu ölümündən sonra Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalı ilə təltif olunmuşdur. Bir mənim qardaşım barası, dünyalar bəzən xalqın barası. Şəhidlər ölməz. Geç tesir onu qələbə çalınacaq, onlar öz payını alacaq. Bizim Azərbaycan xalqı qoçaqdır. İgid olanlar da çoxdur. Şəhidlərin qanı yerdə qalmayacaq. Ölürəm, ölürəm Orxan, Orxan.
öləm düzülmə kimi elə. Hər dəqiqəm elə Orxan, Orxan. Ən sevimli, ən ilk məhəbbətim, ilk böyük evladım Orxandır. Elə Orxan deyə-deyə də öləcəm. Mən də deyirəm ki, yanvar ayına kimi Allah məni heç qoymasın ki, Orxanı yanvar ayında qutaracaq. Yanvarın birində Orxan da bıraxılış olacaq. Allah da məni heç qoymasın ki, mən yanvar ayına kimi yol gözləyəm ki, mənim oğlum yanvar ayında sağ-salamat üstümə qayıdacaq. Vayenli forma düzeltmiştim ona. Patin kalmıştım onu tese. Maşını düzelttirmiştim, yığdırıp hazır vəziyyətdir. Fəxr eləyirik ki, bizim belə evladımız var. Elinə, obasına layiqli bir evlad. Valla ondan ötürü tək biz ağlamırıq. Bütün Azərbaycan xalqı Orxan üçün ağlayır. Orxan kimi şəhidlərimiz üçün ağlayır. Fəxr edicidir. Orxanın şəhidliyi adının qarşısında baş əyirən bir ana kimi. O, vətəni uğrunda, torpağı uğrunda şəhid olub. Bu ad çox müqəddəs addır. Orxan düzdür, aramızda yoxdur, ancaq onun ruhu bizimlə yaşayır. Deyirlər ki, şəhidlər ölmür. Həqiqətən də elədir. Orxan bizimlədir. Orxanın şəkilləri, Orxanın hər sözləri yadımızdan çıxmayıb. Valla, düzdür, ölümün vaxtı azdır, 5 aydır. Ancaq Orxan həmişə bizimlədir. Yenə də onun ölümünlə biz barışa bilmirik. Elə bilirik ki, Orxan haçansa hərbi xidmətini başa vurub gələcək. Deyirlər, səbir elə, səbir. Səbirim yoxdur. Bax, belə də gedirəm, özümə deyirəm, ay Orxan, ay Orxan. Belə də gəlirəm, deyirəm, ay Orxan, ay Orxan. Maşın o yandan gələn, deyirəm, Orxan sinə düşəcək. Axşamdan otururam qapıda. Həm məşə gələndə o stolda oturmazdı, o pləkənin əyağında oturardı. Axşam otururam belə, elə bilirəm, pləkən üstündə oturur. Sözüm açıq Orxanımın fəxr edirəm. Həqiqətən mən bütün valideynlərə elə oğullar sürürəm. İnanın, Allahın da olsun. Vətənini sevən, ailəsini də sevən. Həqiqətən elədir. Vətəni sevməyən, ailəsini heç vaxt sevməyəcək. Ananın arzusu nədir evladı dünyaya gələndə? Vətəninə, xalqına layiqli bir evlad olsun. Orxan balam da yenə vətəninə, xalqına layiqli bir evlad kimi öz borcunu verdi, vətən uğrunda şəhid oldu. Evladları nədir? Vətəni qorusunlar, vətən uğrunda. Əgər qismətdirsə, Allah qismət eləməsin. Qismətdirsə, Allahın qədərindən qaçmaq olmaz. ...2016-cı il şəhidlərinin xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Qazax şəhərində Bulaq abidə kompleksləri tikilmiş və həmin abidələrə şəhidlərin adı verilmişdir. Köksümüzü siper edib keçdi irəli Öptü şəhid qanı axan mübarək yeri Qisasını yağılardan biz alacağıq O sevgili bir bayrağı qaldıracağıq Qisasını yağılardan biz alacağıq O sevgili bir bayrağı qaldıracağıq And içirik, and içirik, and içirik biz Babalardan miras qalmış ulu torpağa Qarlayacaq üzül nurlu xoş bir sabaha And içirik, and içirik, and içirik biz İç çökərək o üç rəngli uca bayrağa Yolumuz haq, ümidimiz yalnız Allaha Al qoynuna bizi vətən eşanlı diyar Uğurunda can verməyən içə oğlum var Qisasını yağlılardan biz alacağıq O sevgili bir bayrağı qaldıracağı Qisasını yağılardan biz alacağı
o sevgili bir bayrağı kaldıracağı. And içirik, and içirik, and içirik biz, babalardan miras kalmış ulu toprağa. Parlayacak üzül nurlu hoş bir sabaha. And içirik, and içirik, and içirik biz, biz çökerek bu üçleri uca bayrağa. Yolumuz hak, ümidimiz yalnız Allah'a. Güc alarak al güneşten tunç bedenimiz, bükülmezdi kollarımız, haktı sesimiz. Biz sesini yağlardan biz alacağı, o sevgili bir bayrağı kaldıracağı. Biz sesini yağlardan biz alacağı, o sevgili bir bayrağı kaldıracağı. And içirik, and içirik, and içirik biz, babalardan miras kalmış ulu toprağa. Parlayacak üzül nuru hoş bir sabaha. And içirik, and içirik.